Salam, axşamınız xeyir, hörmətli YouTube izləyicilərim. Videomu sona dək izləməyi, bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Sizə bugün Məhəmmədi qəsəbəsində magistral yolun üzərində tikilmiş 3 otaqlı tam təmirli həyət evini təqdim edəcəm. Bura evin həyətidir. Ev ümumi olaraq 3 sotun içərisində tikilib. Yerdən 8 daş kürsülüdür. Həyətin sağında, solunda əkin üçün sahə saxlanılıb. Həyət tamet daşlarından döşənilib. Buradan evin padvalına girişi var. Evin arxasına tam olaraq fırlanmaq olur. Yəni ev zabura bitişi yoxdur. Buradan da göstərim. Baxın, bura yoldur. Yola yaxın məsafəsinə, yəni belə baxa bilərsiniz. Düz terasın üstündədir. Evin hər tərəfi yaşayış sahəsidir. Evin qarşısından birbaşa Koroğluya, Rayzinə avtobuslar işləyir. Bura evin koridorudur. Ev ümumi olaraq 100 kvadratdan ibarətdir. Bu evin mətbəxidir, mətbəx mebeli var. Tam hazır giryaşa ev. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Evin qapıları bahalı qapıdır. Evin hər bir otağı dairəvi qoşadaşla tikilib. Bu evin zalıdır. Bu isə yataq otağıdır. Kombi xəttləri çəkilib. Otağın hər biri yataq otağı belə böyükdür. İstədiyiniz yataq mebelini yığdıra bilərsiniz. Bu isə evin digər yataq otağı. Uşaq otağı kimi də istifadə oluna bilər. Bu isə evin hamam tualetidir. Hamam aksesuarları bağlanıb. Hər bir şəraiti var. Evin sənədi, evin və torpağın kupçasıdır. İpotekaya da yararlıdır. Qiyməti isə 67 min manatdır. Əlavə sualınız varsa, əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün çox təşəkkür edirəm.